Hüquq müdafiəçiləri Əli Məmməd Nuriyev, Səadət Bənənyarlı, Sahib Məmmədov və Rauf Zeyni hazırda həbsdə olan bloger Mehman Hüseynovla görüşüb. Sahib Məmmədov bu barədə sosial şəbəkədə məlumat verib. O, Mehman Hüseynovla çəkdirdiyi fotosunu Mehmanın icazəsi ilə qeydi ilə yayıb və sözügedən görüşün bir saat öncə baş tutduğunu bildirib. Ədliyyə Nazirliyi yanında İctimai Komitənin üzvü Milli QHT Forumunun prezidenti Rauf Zeyni mediaya açıqlamasında deyib ki, Mehman Hüseynovun vəziyyəti yaxşıdır. O, özünü normal hiss edir, heç bir problemi yoxdur. O bildirib ki, Mehman bugün atası ilə də görüşüb. Mehman bugün atası, Qırmızı Xaç Komitəsinin digər beynəlxalq təşkilatların, o cümlədən Ədliyyə Nazirliyi yanında İctimai Komitənin üzvləri ilə görüşüb. Mehmanın saxlanma şəraiti, yemək və digər məsələlərlə bağlı narazılığı yoxdur, səhhəti yaxşıdır, həkim nəzarətindədir. Eyni zamanda ona vitaminli sistem qəbul olunacaq ki, sağlamlığı bir az da qaydasına düşsün. Bizimlə bir saatdan artıq görüşdə səhhətindən şikayət etməli deyil. Lakin hüquq müdafiəçisi Sahib Məmmədov sosial şəbəkələrdə ona ünvanlanan Mehman aclıq aksiyasına davam edirmi sualına cavab verməyib. Paytaxtda 187 nömrəli müntəzəm marşrut xətti üzrə avtobusun sürücüsünün hərəkətdə olan zaman mobil telefondan istifadə edərək qaydaları kobud şəkildə pozmasına dair məsələ nəzarətə götürülərək araşdırılıb. Bu barədə açıqlamasında Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev deyib. Mayıs Ağayev bildirib ki, qayda pozan avtobus sürücüsünün Əliyev Natiq Babaloğlu olduğu müəyyən edilib. Törətdiyi xətalara görə barəsində müvafiq inzibati tədbirlərin görülməsi üçün sürücünün sənədləri və digər zəruri məlumatlar dövlət yol polisinə təqdim edilib. İnzibati xətalar məcəlləsinin 329.1 təhlükəsizlik kəmərini bağlamadan avtobusu idarə etdiyinə və 342.6 nəqliyyat vasitəsinin hərəkəti zamanı telefonu əldə saxlamaqla ondan istifadə etdiyinə görə sürücü Natiq Əliyevə qarşı inzibati xəta haqqında protokol tərtib edilib. Məsələ ilə bağlı Bakı Nəqliyyat Agentliyi tərəfindən daşıyıcı şirkətə də ciddi xəbərdarlıq edilib. Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri açıqlamasında bildirib ki, pensiyaçılar artımları gələn aydan etibarən ala biləcəklər. İqtisadçı ekspert Quba Divadovlu bununla bağlı sosial şəbəkədə şərh yazıb. Ekspert öncə yazıb ki, Dövlət Statistika Komitəsindən gözlənilən rəqəm nominal əmək haqqının orta illik artım tempi göstəricisidir. Belə ki, 2018-ci ilin yanvar-oktyabr aylarında nominal əmək haqqının orta illik artım tempi 2.8% olub. Çox böyük ehtimalla ilin sonuna bu rəqəm 3% ötməyəcək. Belə olan halda da pensiyalar ötən ilkin nominal əmək haqqının orta artım tempinə uyğun indeksləşdiriləcək. Yəni səxavətli hakimiyyətimizin sosial qayğısı ilə pensiyası 130 manat olanlar üçün 3 manat 90 qəpik, 150 manat olanlar üçün 4 manat 50 qəpik, 180 manat olanlar üçün 5 manat 40 qəpik, 200 manat olanlar üçün 6 manat, 220 manat olanlar üçün 6 manat 60 qəpik, 250 manat olanlar üçün artım 7 manat 50 qəpik gözlənilir. Hər bir pensiyacı aldığı pensiyanın üzərinə orta aylıq nominal əmək haqqındakı artım faizini 3% əlavə edərək bu aydan alacağı pensiyanın yeni məbləğini hesablaya bilər. Hesablamalar göstərir ki, aylıq artımla pensiyacılar bir ay ərzində 300-500 qram yerli mal əti və ya 200-300 qram xarici Zelandiya mənşəli kərə yağı ala biləcəklər. Quba Dibadoğlu həmçinin xatırladıb ki, 2019-cu ildə Azərbaycanda orta aylıq pensiyaların 240 manat və ya 141 dollar olacağı gözlənilir. Müqayisə üçün qeyd edim ki, ötən il orta aylıq pensiya Qazaxıstanda 240 dollar, Rusiyada 209, Belarusda 181, Gürcüstanda 145 dollar olub. Bugün Mehman Hüseynovla görüşdüm. O, müalicə müəssisəsinə köçürülməyib. Hazırda bir saylı istintak təcridxanasındadır. Bu barədə Mehman Hüseynovun vəkili Şəhla Hümbətova bildirib. Onun sözlərinə görə, ambusman aparatının nümayəndəsi və həkimi təcridxanada onunla görüşüb. Mehman bildirdi ki, mədəsində olan ağrılara görə həkimin məsləhəti ilə süd və duru süd məhsullarını qəbul etməyə başlayıb. Həkim nəzarətindədir deyə vəkil söylüyüb. Bakı Ağır Cinayətlər Məhkəməsində Respublika Narkoloji Mərkəzində baş verən yanğınla bağlı həbs edilənlər, mərkəzin direktoru Telman Məmməd Həsənov, mərkəzin əməyin təhlükəsizliyi üzrə mühəndisi Mahir Abdullayev, yanğını törədməkdə təqsirləndirilən Məhəmməd Məmmədov və onun həkimi, şöbə müdiri Afət Məmmədovanın məhkəmə prosesi davam etdirilib.
Hakim Azər Paşayevin sədirliyi ilə keçirilən prosesdə ifadə verən zərər çəkmiş Emil Çubanov qeyd edib ki, yanğın baş verən vaxt mərkəzdə müalicə olunub. Zərər çəkmişin sözlərinə görə, yanğın onun gəlişindən 4 gün sonra baş verib. Həmin gün palatada uzanmışdım. Birdən kimsə qışqırdı ki, yanğın var, qaçın. Mən də çətinliklə çölə çıxdım, amma yanğın zamanı kimləri gördüyümü dəqiq xatırlamıram. Buradakı təqsirləndirilən şəxslərə qarşı hər hansı şikayət və tələbim yoxdur. Proses yanvarın 11-nə dək təxirə salınıb. Yanvarın 8-də Henley Partners şirkəti dünya ölkələrinə vizasız səfər üzrə son dəyişiklikləri əks etdirən yeni pasport indeksini açıqlayıb. İndeksin lideri Yaponiyadır. Bu ölkənin vətəndaşları 190 ölkəyə vizasız gedə bilərlər. Bir il əvvəl birinci yeri 177 ölkə ilə Almanya tuturdu. Hazırda 188 ölkə ilə Almanya və Fransa üçüncü yeri bölüşür. İkinci mövqeydə Cənubi Koreya və Singapur qərarlaşıb. Böyük Britaniya və Amerika Birləşmiş Ştatları isə indeksdə 6-cı yeri bölüşürlər. Ekspertlər bu enişi hər iki ölkənin bağlı qapılar siyasəti ilə izah edirlər. 2019-cu ilin əvvəlində Azərbaycan vətəndaşları 3 ay əvvəl olduğu kimi 66 ölkəyə vizasız səfər etmək imkanına malikdirlər. Azərbaycan bu göstərici ilə indeksdə bir pillə ilərləyərək 104 ölkə arasında 74-cü yeri tutur. Bir il əvvəl azərbaycanlılar 63 ölkəyə vizasız səfər edə bilərdilər. 3 ay ərzində Rusiya, Türkiyə və Qazaxıstanın mövqeləri dəyişməyib. Müvafiq olaraq 119, 111 və 76 ölkəyə vizasız səfərlər. Gürcüstan 2 ölkə ilə vizasız rejim haqqında müqavilə imzalamaqla 51-ci yeri tutur.